Burada hər gün hava haqqında ən dəqiq məlumatlar hazırlanır. Kənardan görünən sadəcə bir proqnozdur. Amma prosesin arxasında böyük bir komanda işi dayanır. Gəlin buradakı iş mühiti ilə yaxından tanış olaq. Binanın girişində bizi Hidrometeorologiya Muzeyi qarşılayır. Burada artıq aktuallığını itirən bir çox cihaz və avadanlıqlar eksponat kimi nümayiş olunur. Müasir dövrümüzdə isə bütün bunları yeni, dünya standartlarına cavab verən, daha sadə, praktik və texnoloji cihazlar əvəzləyir. Hansılar ki, hava proqnozlarının hazırlanmasına xidmət edir. Hidrometeoroloji şəbəkədən daxil olan məlumatların emalı və proqnozlaşdırılması məhz burada, Hidrometeoroloji Proqnozlar Bürosunda həyata keçirilir. Biz sinoptik xəritələrdən, riyazi modellərdən, PEC məlumatlarına, Türk Metkab sistemindən bir çox materiallardan istifadə olunur. Onlardan biri də Türk Metkab sistemidir. Və Türk Metkab sisteminə biz nəzər salsaq, görərik ki, bu məlumatlar 3 saatdan bir ilənməsi gedir və bu xəritədə əsasən bir çox rəng çalıları var ki, bu rəng çalılarına nəzərən hansı hava şəraiti bizi gözləyir və hava şəraitinin kəskin dəyişməsi, güclü proses gözlənilirmi? Bu gördüyümüz kimi açıq mavi rəng yağıntını göstərir və yağıntının amma bir qədər zəif olduğuna dəlalət edir. Rəngin türkləşməsi isə prosesin intensivindən xəbər verir. Burada mütəmadi olaraq stansiyalardan, radarlardan, PEC sistemlərindən yüzlərlə məlumat toplanır və təhlil olunur. Proqnozların hazırlanmasında bir çox materialların gördüyümüz kimi bu xəritələrdə, sinoptik xəritələrdən də, yüksəklik xəritələrdən də bunlar istifadə edirik. Bu xəritələrdə də hansı hava şəraiti bizi yaxın günlərdə gözləyir, hazırlanan sonra kompüterlərdə yığılır və biz bunu əlaqədar təşkilatlara göndəririk. Bizdə gündəlik olaraq mobil tədbir üçün 76 rayondan biz deməli stansiyalarda məlumat alırıq. Sutkalıq proqnozlar, bölgələr üzrə və Bakıda və Abşeron yarımadasında gözlənilən hava şəraiti haqqında məlumatlar Meteo saytında gündəlik olaraq yerləşdirilir. Situasiya mərkəzində isə avtomatlaşdırılmış məlumatlar vizuallaşdırılır və emal olunur. Burada hidrometeoroloji şəbəkədən daxil olan məlumatların qəbulu, emalı, eyni zamanda vizualizasiyası həyata keçirilir. Növbəti mərhələdə isə təhlil olunmuş məlumatların arxivləşmə üçün və proqnozların, növbəti gün üçün proqnozların hazırlanmasında istifadə üçün Hidrometeoroloji Proqnozlar Bürosuna ötürülməsi təmin edilir. Burada eyni zamanda meteoroloji, hidroloji stansiyalarla yanaşı Doppler radar sistemlərindən də daxil olan məlumatların təhlili aparılır. İlkin xəbərdarlıq sisteminin əsas tərkib hissələrindən olan Doppler radar sistemlərinin istifadəsidir. Bu radar sistemləri bizə gözlənilən atmosfer hadisələrin daha erkən aşkar edilməsi və gözlənilən təhlükəli atmosfer hadisələri ilə bağlı xəbərdarlıqların hazırlanmasına imkan yaradır. Proqnozlar norma olaraq 24-48 saatlıq olmaqla günlük və aylıq verilir. Təhlükəli hava şəraiti, yəni güclü külək, qar, yağış, leysan, sel və daşqın kimi təbii fəlakətlər gözlənilən zaman isə xüsusi xəbərdarlıq hazırlanır. Digər vaxtlardakı kimi kütləvi informasiya vasitələri ilə ictimaiyyətə, elektron ünvanlarla isə aidiyyəti qurumlara məlumatlar göndərilir. Verilən hər bir operativ xəbərdarlıq minlərlə insanın təhlükəsizliyinin, təsərrüfatının və infrastrukturlarının qorunmasına kömək edir. Ona görə də burada hazırlanan hər hesabat böyük əhəmiyyət daşıyır və məsuliyyət tələb edir. Röya Salmanova, Cavid Şərifov, Telesəhər.